Qənimət bəy, çox təəssüf ki, bizim ölkəmizdə dövlət başçısı artıq xeyli müddətdir ki, öz vəzifəsini yerinə yetirmir. Ölkədə baş verən ən mühüm məsələlərə reaksiya verilmir. Yalnız demək bu ölkədə dövlət başçısı var görüntüsü, hansısa 20-30 il bundan qabaq tikilmiş stansiyaların təmir edilib açılışında görünməkdən ibarətdir təqribən. Ancaq təmir tikinti işlərində şəkil çəkdirməkdən ibarətdir. Amma milli təhlükəsizliklə bağlı, ölkənin müdafiə qabiliyyəti ilə bağlı, ölkənin demokratik imicinin formalaşdırılması ya da diplomatik resursunun artırılması istiqamətində vacib addımların heç biri atılmır. Çox düzgün vurguladınız. BMT Baş Məclisi əslində dünyanın ən mötəbər tribunasıdır. Adından da görünür, Birləşmiş Millətlər Təşkilatının Baş Məclisindən söhbət gedir. Bir qayda olaraq 100-ə yaxın dövlət və hökumət başçısı iştirak edir BMT Baş Məclisinin həmin bu açılış sessiyalarında. Və əsasən dövlət başçıları, kimlər ki öz ölkələrinin milli maraqları haqqında düşünürlər və təcrid olunmayıblar, olan üçün beynəlxalq tribunalar imkandır. Onlar hamısı bu fürsətdən istifadə edirlər. Baxın, məsələn, qonşu İranla BMT-nin baş qərargahının yerləşdiyi Amerikanın arasında çox gərgin münasibətlər var. Hətta bu iki dövlət arasında müharibə belə öngörülür. Amma İranın prezidenti də oradadır, New York-dadır. Türkiyənin prezidenti də oradadır, Ukraynanın prezidenti də oradadır. Bütün başqa ölkələrin və o cümlədən Ermənistanın da deməli baş naziri oradadır. Və Ermənistanın baş naziri bu tribunadan Azərbaycanı ittiham edir. Ermənistanın baş naziri gəlir Xankəndindən, Şuşadan bizi ittiham edir, cavab yoxdur. Gedir dünyanın ən mötəbər tribunasından bizi ittiham edir, cavab yoxdur. Azərbaycanı dünyanın gözü qarşısında antidemokratik idarə etməyə görə ittiham edir. Əslində Qarabağ münaqişəsinin ərazi münaqişəsindən daha çox insan haqları güya problemi olduğunu vurguluyor. Tək qapıya oynayır. Qarşısında heç kim yoxdur. Azərbaycan dövlətini təmsil edəcək bir qüvvə yoxdur. Görünür, bacarmırlar. Görünür, beynəlxalq tribunalardan istifadə etmənin effektiv olacağına inanmırlar. Ya bundan ötürü qabiliyyətləri yoxdur, ya da adam arasına çıxacaqları təqdirdə başqa sualların da soruşacağından narahatdırlar. Dünyanın ən nüfuzlu kütləvi informasiya vasitələri BMT Baş Məclisində akkreditasiya olunub. Ora gələn dövlət başçıları sorğu-sual edilir. Orada mətbuatın qarşısına çıxmaq imkanları var. Kimin deməyə sözü varsa, Qənimət bəy və hörmətli tamaşaçılar, onlar üçün ən gözəl imkandır. Azərbaycanın haqlı davasını dünyaya yaymaq üçün. Azərbaycanın haqlı mövqeyini, dünya ictimaiyyətinin, dünyanın ən nüfuzlu kütləvi informasiya vasitələrinin nəzərinə çatdırmaq üçün işğal problemini, Azərbaycan torpaqlarının məskunlaşdırılmasını, işğal olunmuş torpaqlara üçüncü yolun çəkilməsini, hərbi təyyarələrin Ermənistanın, Azərbaycanın heç mübahisə doğurmayan ərazilərində meydan oxumasını bizə, bunları anlatmaq üçün çox gözəl bir fürsətdən söhbət gedir. Amma yox, dövlət maraqlarını müdafiə etmək hal-hazırda İlham Əliyevin gündəmində deyil, onu tutaq ki, İsmailliyə, Şamaxıya səfərdə əvəz eləyən Mehriban Əliyeva üçün də görünür ki, bu səfər vacib olmayıb. Niyə görə vacib olmaya bilər? Əslində onlar üçün yaxşı şöhrətpərəstlik imkanı idi axı. Çox güman ki, yüksək səviyyəli görüşlər alınmayıb Amerika rəhbəri ilə. Bunlar axı şöhrətpərəstdirlər. Buradan gediblər New York-a, Amerika Birləşmiş Ştatlarına. Burada gərək mütləq bir hansısa bir yüksək səviyyəli görüşlər olardı. Ya bu alınmayıb, ona görə bütün belə əllərinin dalıyacağını itələyiblər Azərbaycanın milli maraqlarının, yaxud da orada media qarşısında veriləcək suallardan ehtiyatlanıblar, ya da hər hansı bizə bəlli olmayan səbəbdən dövlət başçısı öz vəzifəsini yerinə yetirə bilmir. Başqa hansı səbəb var? Bunun bax izahatını verməlidirlər. Nə vaxta qədər Azərbaycan torpaqları Ermənistan tərəfindən işğal olunmuş ölkə cavabsız qalacaq Ermənistanın qarşısında. Bu gün deməli görürəm ki, prezident aparatının bir şöbə müdirini veriblər qabağa. Paşinyanın BMT tribunasından bizə qarşı irəli sürdüyü ittihamlarına Hikmət Hacıyev, bax bizim tamaşaçılarımızı neçə faizi tanıyır? Heç bir adım yoxdur, bir gənc adamdır. Neqativ bir fikrim də yoxdur onun haqqında. Axı kimdir o? Dünya miqyasında bir dövlət başçısının qarşısına burada
300-500 oxucusu olan saytlarda verilən cavabına nədir mənası? Kim üçün verilir bu prezident aparatının şöbə müdürünün cavabı? İşarə qoymaq üçün ki, biz Paşinyana cavab verdik. Paşinyan orada bütün dünyanın qarşısında bizi ittiham eləyir. Ona cavab verilmir. Qarşısı boş qalır. O orada meydan suluyur. Burada prezident aparatının bir şöbə müdürü daxili istifadə üçün tam da cavabsız qalmadı məqsədi ilə işarə qoymaq üçün iki cümlədik bir cavab açıqlaması verir. Dövlət idarə etməsi bu deyil, Qənimət bəy. Elə ona görə də biz hal-hazırda Qarabağın da taleyindən çox ciddi narahatıq.